Salam, hər vaxtınız xeyir olsun. Yeni Yasamalda Bazar Store-un yanında gözəl bir mənzilimi satışa çıxıb. 74 kvadratdan ibarət olan bir otaqlı mənzildir. Mənzil təmirdən sonra yaşayış olmayıb. 19 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir Bazar Store-un arxasında. Bura mənzilin blok hissəsidir. Bir gözəl blokları var. Gir mərmərdir. Bu isə mənzilin giriş hissəsidir. Bura mənzilin holudur. Mənzildə gördüyünüz bütün əşyalar qalır. Əşya deyəndə yəni şkaflar qalır, lüstrlər qalır. Bura mənzilin santer qovşağıdır. Geniş bir santer qovşağı var. Haradasa 8-9 kvadrat. Çox geniş santer qovşağı var. Mənzildə bir gün yaşayış olmayıb. Pol laminatdır, laklanmış laminat. Bura isə mənzilin geniş bir mətbəxi yerləşir. Gözəl xına mebeli yığılıb, üstü mərmər, spot işıqlı quraşdırılıb. Bura isə mətbəxdən balkona çıxış var. Binada qaz, su, işıq daimidir. Kombisi var mənzilin. Gözəl balkonda təmir olunub. Və bura mənzilin zalıdır. Qeyd edim, mənzil bir otaqdan ibarətdir. Burada gördüyünüz işqaf, lüstrlər hamısı qiymətə daxildir. Mənzil kredit yolu ilə satılır. 55 min ilkin ödəniş 27 ay ərzində ayda 2158 manat. Geniş bir də salımız var. Zaldan da balkona çıxış var. Balkon plastiklə bağlanıb. Özür istəyirəm. Çox gözəl, geniş. Harbisi 35 kvadrat zalı var. Təmiri çox superdir.